Fiziki şəxslərin gəlir vergisi və mənfəət vergisindən xaric digər vergiləri ödəməlidirlər. Fiziki şəxslər torpaq və əmlak vergisini bələdiyyə büdcəsinə ödəyirlər, digər vergiləri isə mərkəz büdcəsinə ödəyirlər. Hüquqi şəxslər fiziki şəxslərin gəlir vergisindən xaric digər 8 dövlət vergisini ödəməlidirlər. Hüquqi şəxslər bütün vergiləri, eyni zamanda əmlak və torpaq vergisini dövlət büdcəsinə ödəyirlər.